İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Uca olan Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında mübarək cümə gecəsində dualarımla xoş gördük sizləri. Əziz inam sevərlər, hər birinizin gecəniz xeyirli olsun. Əziz dostlar, bugünkü mövzumuz İslamda məqsəddir. Uca Allah bütün xalqımızı xeyirlisi ilə öz məqsədinə çatdırsın. İnamın bu dəfəki qonağı, hamımızın sevimlisi, dəyərli ilahiyyatçı alim Hacı Şahin Həsənlidir. Dəyərli Hacı Şahin müəllim, buyurun. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Şərəf verdiniz. Çox sağ olun dəvətə görə. Allah razı olsun. İnşallah yaxşısınız. Şükür Allah yaxşısınız. Rəbbim mühafizə eləsin. Mən bütün ekspertlərimizə deyirəm, hətta bunu belə deyərdim ki, yaxşı anlamda vərdiş etmişəm. İnanclı insanlar üçün xüsusi olaraq söyləyirəm ki, vətəninə, dövlətinə, bayrağına, şəhidinə bağlı olan könül sahiblərinin könlü hər zaman fərəhlə dolar. Çünki onların niyyətləri, məqsədləri, mövzumuz da məqsəddir, niyyətin aliliyindən keçər. Bir yerdə ki, məqsəd niyyətin aliliyi vətənə, dövlətə, bayrağa, şəhidə bağlıdır. Bəli. O könüllər heç zaman bərbad olmaz, abad olar inşallah. Mən Haşam müəllim, öncə bugün aprel şəhidlərindən, daha doğrusu aprel şəhidlərindən bir neçə günlər sonra aprel ayının 18-də qəhrəmancasına şəhid olan Zəfər dolu ünvanlı milli ordumuzun hərbiçisi polkovnik leytenant Sənan Axundovun, Tahir oğlunun doğum günüdür. Mən onun doğmalarına uca Rəbbimdən səbir, güc və qüvvət diləyirəm. Bütün şəhidlərimizə uca Allahdan rəhmət diləyirəm və inşallah bütöv Qarabağlı Azərbaycanımızda şəhid ruhlarının pərvazlandığı günləri təvəqqə edirəm Yaradandan. Amin. Çünki Hicri qəməri təqvimi ilə Məhərrəm ayı ilin ilk ayı olsa da, bu ayda biz daha çox şəhadət gəmisini xatırladan bir ünvandaymış kimi özümüzü hiss edirik. Və mənim üçün də keçən verilişdə dedim, çox gözəl bir, nəinki mənim üçün, bütün xalqımız üçün, amma mən bir araşdırması şəxşinas kimi qürur duydum ki, dini qurumlar üstə Dövlət Komitəsinin dəstəyi ilə məhz Məhərrəm ayında Azərbaycanda şəhadət filmi ərsiyə gəldi və onun təqdimatı oldu. İnanın, mən o filmə baxdıqdan sonra şəhid olmadığım üçün utandım. Çox yüksək bir peşəkarcasına həm radikalizmin ifşası, marifləndirmə baxımından, digər tərəfdən də gerçək şəhid ailələrinin ünvanı göstərilir. Yəni, Milli Vətənpərvərlik ruhuna köklənmiş bir sənətli filmdir. Mən çox istəyirəm ki, bax bu atmosferdə mövzumuz məqsəddir. İslamın gətirdiyi qaydalar içərisində prinsiplərə söykənərək və Qur'an-ı Kərimin fəlsəfəsinin mahiyyətini anlayan hər bir şəxs dərhal deyər ki, İslamın məqsədi yaradılmış qulların əbədi saadətə qovuşdurmaqdan ibarətdir. Bəs bu dünyada İslamın əsas hədəfi və məqsədi nədir? Buyurun. Məqsəd siz də qeyd etdiyiniz kimi yaradılışın hədəfi Quranda qeyd olunub, biz insan və cinləri ibadət etsinlər deyə yaratdıq. Bəli. İbadət deyildikdə təkcə namaz qılıb oruç tutmaq nəzərdə tutulmur. Yəni, məqsəd burada Allaha qovuşmaqdır. Yəni, insan Allaha qovuşmaq üçün yaranıb və dünyada bu qovuşmaya hazırlaşır. Yəni, Allahla görüşə hazırlıq üçün insan dünyada mövcud olur
və ölümü ilə isə Allaha qovuşur. İnsan dünyada çatmalı olduğu məqsəd, çatmasını lazım olduğu məqsəd məhz kamilliyə çatmaqdır. İnsan kamillik zirvəsini fəth etmək üçün dünyaya gəlib. Kamillik isə insanın daxilində olan bütün istedadlardan maksimum yararlanmasıdır. İnsan böyük bir potensiala malik olan bir varlıqdır. Quranda qeyd olunur ki, ləqəd kərrəmnə bəni Adəm. Biz Adəm övladını üstün etdik və onun üstünlüyü onun ruhunun gücündədir. İnsan ruhunun potensialından tam istifadə edə bilirsə, deməli məqsədə çatmış. Allah razı olsun, mən bilirəm, bax görürsünüzmü, xanım redaktor artıq narahat olmağa başlayıb. Çünki mən bilirəm, canlı efir başlayan kimi, İnanın, mənim özümü küçədə belə görüb, marketlərdə belə görənlər biz niyə düşə bilmirik deyə giləgüzar edirlər. Xanım redaktor, buyurun. Çox sağ olun. Artıq verilişimiz başlayan dəqiqədən tamaşaçılar zəng eləyir. Ona görə biz sizin sözünüzü kəsmək məcburiyyətindəyik. Ancaq istəyirəm verilişimizin baş sponsoru haqqında çox qısa məlumat verim, sonra tamaşaçımızı efirə birləşdirərik. Verilişimizin baş sponsoru Sabət və Süd məhsullarıdır. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan SAP halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən SAP məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun halallıq prinsipləri əsasında hazırlanan SAP ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan SAP ət və süd məhsullarına. Xanım redaktorum, mən də İNAM komandasına öz ayrıca bütün komandaya salam və dualarımı bildirirəm. Və SAP-ın çox dəyərli rəhbərliyinə, hörmətli hacımız başda olmaqla, vətəninə, dövlətinə, milli mənəvi dəyərlərinə sahib olan komandasına salam və dualarımla bərabər bol ruzu və bərəkət arz edirəm. Və bizi izləyən və SAP-dan qidalanmağa niyyətli olan şəxslərə bildirmək istəyirəm ki, mən də ailəcə, hətta dəyərli qardaşımız Hacı Şahin müəllim də, digər ekspertlərimiz də SAP-ın halal məhsullarından qidalanırıq. Biz SAP-a etibar edirik. Şəxsən bu səhər yeməyimi mən ailəcə SAP-ın halal məhsullarından istifadə etmişəm. Uca Allah SAP-ı bol ruzi ilə bərəkətləndirsin ki, onlar da bizim milli mənəvi dəyərlərimiz yolunda bu verilişimizə himayədarlıq etsinlər. Buyurun. Çox sağ olun. İlk tamaşaçımız Fərid bəy telefon xəttindədir. Buyurun, eşidirik sizi. Eşidirik Fərid bəy. Axşamınız xeyir olsun, Fərid bəy. Bu aşırada özlərinə bu zəncir vuran adamlar özlərinə zülüm edirlər. Ümumiyyətlə, bu İslamda belə adamlar, belə insanlar necə izah olunur? Allah razı olsun. Təşəkkür edirik. Mənim ikinci sualım Hacı Şahin müəllimə bununla bağlı olacaqdı. Mən bilirəm ki, Qafqaz Müsəlmanları İdarəsinin bununla bağlı fitva şöbəsinin qərarı var. Qazilər Şurasının qərarı var. Və hətta həmin günü qan vermə aksiyası olacaq. Mən istəyirdim ki, bununla bağlı hətta məscidlərin Ruhanilər İdarəsi tərəfindən tərtib olunmuş siyasi də mətbuatda dərc olunubdur. Amma yenə də bölgələrdə çox təəssüf ki, bəzən həyətlərdə keçirilən aşura məclislərində buna bənzər hadisələrə rast gəlirik. Amma bizim verilişimiz elə marifləndirmə verilişi proqramı olduğuna görə istəyirəm ki, siz də buradan həm də Ruhanilər İdarəsinin səlahiyyətli şəxsi olaraq öz fikirlərinizi bildirəsiniz. Bəli, hər il olduğu kimi aşura ilə bağlı müraciət olundu Qafqaz müsəlmanları tərəfindən. İclasda da oxundu bu müraciət və bununla bağlı tədbir keçirildi. Mətbuatda da işıqlandırıldı. Yəni, bu fətvanın mətnində də qeyd olunur ki, ifrat əzadarlıq elementlərindən azad şəkildə, yəni, ifratçılıqdan uzaq şəkildə bu mərasimlər keçirilməlidir. Təbii ki, bizim xalqımızın təziyə ənənələri var. Əsrlərlə qoruyub saxladığımız ənənələr var. Bizim ədəbiyyatımızda mərsiyə ədəbiyyatı var. Və bunlardan istifadə edərək təziyə mərasimləri keçirilib tarixən Azərbaycanda. Bugün də keçirilir. Orada həmin o tədbirdə dini qurumlar üzrə dövlət komitəsinin sədri Mübariz müəllim Qurbanlı da iştirak edirdi. Şeyx həzrətləri də orada çıxışlarında qeyd etdilər ki, yəni bütün əzadarların, təziyə gələn insanların təhlükəsizliyi təmin olunacaq və onlar normal
bu tədbirlərdə iştirak etmək üçün hər cür şərait yaradılacaq və həm dinimizin tələblərinə uyğun şəkildə bu tədbirlər keçirilməlidir və dinimizdə bədəndən qan çıxarmağı haram hesab edir. Bəli. Yəni, bu artıq haram sayılır və bu barədə fikirlər səsləndirilir, din alimlərinin fikirləri deyilir və bu İmam Hüseyn əleyhissalamın Kərbəla hadisəsinin məqsədlərinin cılızlaşmasına gətirib çıxarır, ona kölgə salır bu cür davranışlar. Yəni, əzadarlıq layiqli şəkildə yerinə yetirilməlidir. Eyni zamanda qan vermə aksiyaları keçirilir. Qan vermə... Müsirə mətbuatda artıq sizin məscid və digər məscidlər, Lənkəran, Gəncə, İçər Şəhər Cümə məscidi ünvanlı şəkildə göstərilibdir. Bəli, bəli. Qan vermə ümumiyyətlə özü bir fədakarlıq aktıdır və ümumiyyətlə Kərbəla hadisəsi bir fədakarlıqdır. Yüksək amallar uğrunda İmam Hüseyn və onun silahdaşları canlarından keçdilər. Bu, məqsədsiz bir ölüm deyildi. İlahi dəyərlər, insanlıq uğrunda bir fədakarlıq idi. Zorakılığın qarşısında dayanmaq üçün İmam Hüseyn əleyhissalam canından keçdi və biz də onunla həmrəy olduğunu bildiririk. Biz əslində Aşura günü bunu ifadə edirik ki, biz günahsız öldürülən körpələrin tərəfindəyik. Biz haqsız yerə qanı tökülən insanların tərəfindəyik və biz zorakılığa qarşıyıq. Üzr istəyirəm, bax, bilirəm, çoxlu sualları var, amma bilirəm ki, bugün 100 minlərlə tamaşaçımız bu sualın cavabını sizdən, gerçək bir ilahiyyətçidən, din-dövlət münasibətlərində hər zaman layiqincə mücadilə verən Hacı Rayinlən eşitmək istəyirlər bu cavabı. Bilirəm, Aşura mədəniyyəti bizim milli kimliyimizin bir parçasına çevrilib. Biz dəfələrlə bunu sizdə, mən də digər mənəviyyət adamları da öz düşüncələrində, müsahibələrində açıq şəkildə öz düşüncələrini insanlarla bölüşüblər. Amma mən mətbuatda da demişəm iki gün bundan öncə də ki, Həzrəti Hüseynin qiyamını doğuran səbəbləri, Həzrəti Hüseynin şəhadətinin fəlsəfəsini anlamadan, dərk etmədən Həzrəti Hüseyni ağlayanlara mən ağlayıram. Mən bunu Seyid Cəmal olaraq söyləmişəm və sözümün də məsuliyyətini bilən bir əxlaq adamı, bir mənəviyyət adamı olaraq söyləmişəm. Biz necə edə bilərik ki, bax, Həzrəti Hüseynin məktəbindən dərs alanlar bizim Qarabağımızda vətənin, dövlətin, bayrağın bütövlüyü uğrunda şəhadət kəfənində büründülər. Və Seyid Mübariz İbrahimovun vəsiyyətini xatırlasaq, o bizə bəs edər. Biz bunu bu cür daha çox transfer etsək, daha uğurlu olmazmı? Bəli, Kərbəla hadisəsinin il dönümü, yəni Aşura günü, ümumiyyətlə şəhidlərin anım günüdür. İmam Hüseyn əleyhissalam şəhidlər sərvəridir və Aşura günü şəhidliyə ehtiramın təzahürüdür. İnsanlar şəhidlik məfhumuna sayğı ilə yanaşdığını o mərasimlərdə iştirak etməklə bildirirlər. Şəhidlik fədakarlıqdır, şəhidliyin qaynağı eşqdir, məhəbbətdir. İnsan sevməsə millətin uğrunda, xalqın uğrunda canından keçə bilməz. Fədakarlığı doğuran eşqdir, məhəbbətdir və Kərbəlada bu eşqin zirvəsini görürük. Ona görə də bütün şəhidlər xütbələrdə anılmalıdır. Azərbaycan torpaqları uğrunda canından keçən şəhidlərimiz, aprel şəhidləri, çıxışlarda bu mövzulara toxunulmalıdır və toxunulur da. Hər dəfə Aşura günü biz bu mövzulara geniş toxunuruq. Aşura mərasimlərinə gələn insanlar vətənpərvər insanlardır. Xalqına, millətinə, dövlətinə bağlı insanlardır və şəhidliyi anmaqla əslində vətən uğrunda şəhid olanların ruhuna sayğı göstərirlər. Ümumiyyətlə, orada gənclərə Aşura günü örnəklər verilir və verilməlidir ki, xalq uğrunda, torpaq uğrunda candan keçməyin nümunələri. Kərbəlada da bu dərslər çoxdur və bu dərslər örnək olaraq çatdırılmalıdır və din xadimləri Kərbəla hadisəsini bugünlə əlaqəli şəkildə təhlil edib çatdırmalıdırlar. Çox gözəl. Mən istədiyim cavabı aldım. Çox sağ olun. Allah sizdən razı olsun. Mükəmməl bir cavab. Buyurun xanım, bir daha. Bizə bölgələrdən də yazan tamaşaçılarımız var. Cəlabatdan yazan Yadulla Əliyevin sualını səsləndirmək istəyirəm. Tamaşaçımız yazır ki, İslama əsasən məqsədinə çatmaq istəyən insan hansı mərhələləri keçməlidir? Çox maraqlıdır. Buradan doğma Cəllabadımıza salam və dualarımızı göndərdik. Buyurun. Məqsəd Allaha yaxınlaşmaqdır, yaşamaqdır. Yəni, biz hər gün yaşadıqca Allaha yaxınlaşmalıyıq. Ya Allah bizim yaradılışımızın səbəbidir. Allah bizim son məqsədimizdir.
Və biz dünyada yaşayırıq Allaha yaxınlaşmaq üçün. Allaha yaxınlaşmaq, məsələn, biz namazın niyyətini birinə izah edəndə deyirik ki, deyirəm ki, filan namazı qılıram, qurbətən ilə Allah. Yəni, Allaha yaxınlaşmaq üçün. Amma insan təkcə ibadətini, yəni namazlarını Allaha yaxınlaşmaq üçün etməməlidir. İnsan təhsil alırsa, haradasa çalışırsa, işləyirsə, ailəsinə xidmət edirsə, bütün bunları Allaha yaxınlaşmaq niyyəti ilə etməlidir. Yəni, Allaha yaxınlaşmaq yalnız namazla, orucla məhdudlaşmır. İnsan səhərdən evindən çıxır, ruzu dalıca gedirsə, məqsədi Allaha yaxınlaşmaqdırsa, o zaman onun işdə olduğu müddət onun üçün ibadət hesabı olunur. Yəni, tamaşaçımız soruşur ki, necə, hansı mərhələlərdən keçib məqsədə çatmaq olar? Məqsədə çatmaq üçün insan hər bir əməl etdiyidə o məqsədə çatmaq niyyəti ilə o əməl etməlidir. Eyni zamanda addım atarkən insan çalışmalıdır ki, ilahi hədlərə riayət etsin. Məqsədə çatmaq üçün hər vasitədən istifadə etmək olmaz. Yəni, din məqsəd vasitəyə bəraət qazandırır prinsipini inkar edir. Bizim dinimiz insanların ali məqsədləri uğrunda çalışmasını dəstəkləyir. Bir an belə hərəkətdən dayanmamalıyıq, əzmlə çalışmalıyıq. İki günü bir-birinə bərabər olan insan hədislərimizdə var ki, Allahdan uzaq düşüb. Eyni zamanda ali məqsədə çatmaq üçün düz yollarla getməliyik. Əyri yollarla uca məqsədlərə çatmaq olmaz. Təşəkkür edirəm. Yenə mükəmməl bir cavab aldım. Çox sağ olun. Hal-hazırda qısa reklam fasiləmiz var. Az sonra davam edəcəyik. Təşəkkür edirəm. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Bəli, xanım redaktor. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizə Sab ət və süd məhsullarının baş sponsorluğu ilə baxırsınız. Yüksək keyfiyyətlə hazırlanan ekoloji təmiz yerli məhsulumuz olan Sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən Sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun halallıq prinsipləri əsasında hazırlanan Sab ticarət nişanına Qafqaz Müsəlmanları İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Buyurun. Və keçid alaq tamaşaçı suallarına telefon xəttində Tərtər rayonundan zəng eləyən Lalə xanım gözləyir. Buyurun. Eşidirik Lalə xanımı. Alo. Bəli, Lalə xanım. Salam, Seyid Cəmal müəllim. Salam, əleyküm. Mən Hacıxan müəllimi də salamlayıram. Bütün Space-in rəhbərliyini, inam kollektivini, hər birinizi, məni ifrə qoşan xanıma da təşəkkür edirəm. Çünki mən çox cəhd eləmişəm bu verilişə, çətinliklə də olsa bugün düşə bildim. Allah razı olsun sizdən. Allah sizdən razı olsun. Çünki biz hər həftə sizin onurlu simanızı, gözəl dualarınızı eşitdikcə, həqiqətən mən deyərdim ki, bizə ruh verirsiniz. Allah razı olsun sizdən. Və hər zaman da bu verilişlərdə siz öz verilişinizdə bu hərbiçi evlatlarımızı heç vaxt unutmursunuz. Allah sizdən də razı olsun, Allah sizi razı olsun. Də unutmasın deyirəm. Təşəkkür edirik xanım sizə, çox sağ olun. Bugünkü günü sualım belə idi ki, insan öz məqsədinə çatmaq üçün bütün maniyələrdən keçirsə, bəli. Yəni bütün çətinliklərə sinə gəlirsə, hətta mən belə deyim də, bu mənim özümdə də var ki, nəyin bahasına olursa olsun, öz məqsədimə çatmaq istəyirəm. Bəli. Mən bilmək istəyirdim, görüm bu düzgün mü hərəkətdir? Təşəkkür edirik sizə, Lalə xanım. Çox sağ olun. Mən də bütün tərtərlərə, çox dəyərli qardaşımız Müstəqim müəllim başda olmaqla, qəhrəman tərtərlərə öz salam və dualarımı və hörmətlərimi bildirirəm. Allah sizdən razı olsun. Bizə verdiyiniz dəyərə görə, həqiqətən də dəyərlər hər zaman dəyər verməyi bacarırlar. Allah sizinlə olsun. Hacıxan müəllim, buyurun. Deməli, tamaşaçımız əvvəla xoş sözlərinə görə mən də minnətdarlığımı bildirirəm. Və inam verilişinə bir daha təşəkkür edirəm ki, hər zaman insanların din və mənəviyyət sahəsində olan belə deyək, maraqlarını, istəklərini təmin etmişsiniz. Oradan da sizlərlə bərabər etdik biz bunları. Bəli, biz bir yerdə bu işi görmüşük. Mən fəxr edirəm ki, dövlətimiz var olsun ki, bizə bu şəraiti yaradıb. Bəli, bu işə xidmət göstərə bilirəm. Məqsəd haqqında danışarkən, ilk növbədə məqsəd müəyyən edərkən biz
məqsədin məqbul olub olmamasını düşünməliyik. Yəni insan elə bir məqsəd təyin etməlidir ki, Allahın istəyinə zidd olmasın. Çünki bəzi məqsədlər biz həyatda qoya bilərik ki, Allahın xoşu gəlməz o məqsədlərdən, Allahın bəyənmədiyi, sevmədiyi. Hilə ilə belə məqsədlər var. Bəli, məqsəd qoyarkən ilk növbədə məqsədin ucalığı, özümüzə layiq olan məqsədlər qoymalıyıq. Yəni, özümüzdən aşağı şeylərə özümüzü sərf etməməliyik saatlarımızı, ömrümüzü. Ona görə də məqsədi müəyyən edərkən diqqətli olmalıyıq. Digər tərəfdən, məqsədə çatmaq üçün, bayaq dediyim kimi, düzgün yollardan istifadə etməliyik. İki, digər tərəfdən ümumiyyətlə çalışmalıyıq, ciddi cəhdlə çalışıb məqsədə çatmaq üçün əlimizdən gələn etməliyik. Amma nəticədə əgər məqsədə çatmarıqsa, səy etdikdən sonra, çalışdıqdan sonra məyus olmamalıyıq və Allahın təqdirinə razı olmalıyıq. Bu prinsiplərə əməl olmalıyıq. Bəli, biz çalışmalıyıq, əlimizdən gələn qədər məqsədə çatmaq üçün çalışmalıyıq. Amma nə olursa olsun məqsədə çatacam və məqsədə çatmıramsa, artıq depressiyaya düşürəm, ruh düşkünlüyünə düşər oluramsa, bu artıq yanlışdır. Yəni, məqsədə çatmaq da olar, çatmamaq da olar. Heç bir insan deyə bilməz ki, həyatda qoyduğum bütün məqsədlərə çatıram. Yəni, bu mümkün deyil. Həyatda bizim arzuladığımız və arzulamadığımız hadisələr bizim başımıza gələ bilər. Bütün məqsədlərimizə çatmaya bilərik. Əsas məqsədi müəyyən edib, məqsədə doğru əzmlə irəliləməkdir. Nəticə əgər bizim istəmədiyimiz kimi olsa belə, biz nəticədən razı qalmalıyıq. Təşəkkür edirəm. Ancaq, üzr istəyirəm, xanım redaktor, mən bunu hər zaman könül dostlarıma deyirəm ki, bir plan bizim olur. Bəli. Bir plan aləmləri nizamla idarə edən, yoxdan var edən və canımız qüdrəti əlində olan Rəbbimizin olur. Biz onun üçün, Rəbbimizdən bizlər üçün xeyirli olanı, lütfi, ehsanı olmasını təvəqqə etməliyik. Bu daha doğru seçim deyil. Bəli, bunu demək istəyirdim, tamamilə haqlı dedi. Siz daha yaxşı ifadə etdiniz. Estağfurullah, estağfurullah. Bəli, həqiqətən də Allaha həval etməliyik. Allaha həval etməyin mənası bu deyil, özümü seçin etmək. Təşəkkür edirəm. Həval edib çalışmalıyıq. Allah sizdən razı olsun. Çox sağ olun, bizə yazan tamaşaçılardan birinin sualını səsləndirmək istəyirəm. Yazır ki, biri var adi gündə içki içəsən, bir də var məhərrəmlikdə içki içəsən. Bunların hansının günahı daha böyükdür? Nicat Bayramov adlı tamaşaçımız soruşur. Allah razı olsun, bəzən sualların insanlarımızın içərisində məhərrəm ayına o qədər ayrıca bir xüsusi bir sevgi var, bir hörmət əlaməti var ki, bax bu da Azərbaycan xalqının özünün genofonundan gələn sevgili peyğəmbərə və onun ev xalqına olan sevgisinin sübutudur, dəlilidir. Buyurun. İçkin tamaşaçımızın özündə dediyi kimi içki istənilən ayda, istənilən gündə içilsə qadağandır. Yəni, Qurani Kərim içkinin haram olduğunu bəyan edir. Sadəcə olaraq, bəzi insanlar Məhərrəm ayında İmam Hüseyn və Kərbəla şəhidlərinin ruhuna sayğı əlaməti olaraq da bu işdən çəkinirlərsə bunu da biz dəyərləndirməliyik. Çünki bu göstərilən bu ədəbin qarşılığında Allah da o insanlara hidayət nəsib edə bilər ki, ümumiyyətlə ondan tamamilə imtina edərlər və İmam Hüseyn əleyhissalam haqqında siz dediniz Əhl-i Beyt haqqında. Bəli, bunu bir başqa verilişdə də mən bunu səsləndirmişdim və burada da bunu vurğulamaq istəyirəm ki, yəni bunu dəfələrlə demişik ki, Azərbaycan o unikal dövlətlərdən biridir ki, Əhl-i Beyt dəyəri bütün məzhəbindən asılı olmayaraq, yolundan asılı olmayaraq, ortaq bütün xalqımız üçün ortaq dəyərdir və Aşura və Məhərrəm və ümumiyyətlə Kərbəla hadisəsi hansısa bir məzhəbə aid deyil. Bəziləri qərəzli şəkildə, iclasda da bu fikir səsləndi, həmin dediyim. Qərəzli şəkildə bunu məzhəb davası kimi təqdim edir. Məsələn, deyir İmam Hüseyni filan məzhəbin adamları, təmsilçiləri qətlə yetirdi. Bunlar tamamilə ağ yalandır. Tarixdə baş verən Kərbəla hadisəsinin mahiyyətinə ziddir. İmam Hüseyn əleyhissalam çıxışlarında dedi ki, cəddim babam peyğəmbərin ümmətini islah etmək üçün bir dəfə məzhəb sözünü işlətmədi. Əsla. Bütün İslam ümmətinin islahı üçün bu addım atıram və bütün dünyanı gəzsək, bütün İslam ümməti üçün hansı yolda, hansı dünya görüşündə olmasından asılı olmayaraq İmam Hüseyn əziz şəxsiyyətdir və Azərbaycan xalqı üçün də həm də bir milli dəyərdir, bir ümummilli bir vəhdət rəmzinə çevrilir. Allah ümummilli lider Heydər Əliyev cənablarına rəhmət eləsin. Yəqin siz xatırlayırsanız, Aşura məclisində, Təzəpir məscidində Şeyx Həzrətləri ilə bərabər gəlib Aşura o mədəniyyətindən qaynaqlanan insanların bir yerdə olduğu yerdə ölkə başçısı olaraq onun da dayanması və Aşuranı
bir neçə saat seyr etməsi və Aşura mədəniyyətinin dəyəri haqqında çıxış etməsi. Azərbaycanda mən düşünürəm ki, birlik və bərabərliyimizin, bizim bütün görüşlər arası tolerantlığın, xoşgörünün mühafizə olunmasında Peyğəmbər və onun ev xalqının, ev xalqına olan sevginin misilsiz bəli, bu faktdır. Bunu bir kimsə dana bilməz. Amma biriləri vətənimizə, dövlətimizə, bayrağımıza, birlik və bərabərliyimizə hansı bir görüşlərə söykənərək, fərqi yoxdur. Hətta mən Əhl-i Beyti sevirəm deyirsə, amma vətəninə, dövlətinə, bayrağına həqarət edirsə, o bizdən deyildir. Mən bunu tam məsuliyyətimlə, inancımla, həm də Seyid Cəmal statusumla da istifadə edərək bunu demək özümə borclu bilirəm. Çünki bu vətənin, bu dövlətin, bayrağın varlığı uğrunda kəfənə bürünərək qəhrəmancasına döyüşən şəhidlərimiz elə o müəssisədən qidalanmışdılar. Bu, onlara qarşı bir həqarətdir. Yanlış düşüncə deyil ki? Tamamilə düzdür. Təşəkkür edirəm. Çox sağ olun. Redaktor, buyurun. Telefon xəttində tamaşaçımız gözləyir. Eşidirik. Sualını. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Adiyyə salamlarını görürüm. Vələkim. İmam cavab versin. Çox sağ olun. Bu, adam var məqsəd qoyur ki, evdə tək ələm qurmalıyam da, tək qurmalıyam. Bu necə, düzgündür, düzgündür. Bir daha bunu açıqlayalım. Təşəkkür edirik, Allah razı olsun. Buyurun, Allah adam var, məqsəd qoyur qarşısına ki, evdə ələm qoymalıyam, taşıyır filan. Yəni, bu ələm bir simvolik Həzrət Abbasın qolunun kəsilməsinin rəmzidir və bəzi hallarda da 5 nəfər, yəni Peyğəmbər və onun Əhl-i Beytini simvolizə edən bir rəmzdir. Amma bu arada mən xüsusi olaraq bizim dəyərli redaktorlarımızdan Qabil Abbasoğlu yadınızda olar sizə, mənə, hörmətli şeyx həzrətlərinə və digər ilahiyyətçilərimizə, hətta orada mənə də sizə də müraciət etmişdi ki, bu ələm sizə lazımdırmı? Elə gözəl bir cavab olar, buyurun. Ümumiyyətlə, bütün dini atributlardan, hətta Quran-ı Kərimdən də suistifadələr var, mümkündür və bu ola bilər. Biz bu suistifadələrə imkan verilməməlidir. Ələmi götürüb əlinə kimlərsə qazanc mənbəyini onu çevirir. Ələmdən suistifadə edərək, hansısa göyə kəramət göstərib, onun vasitəsilə nəsə özünə hörmət qazanmaq, ehtiram qazanmaq istəyir. Yəni, xurafatı inancımıza qatmamalıyıq. İstənilən məsələyə xurafat qatılırsa, o artıq dəyərdən düşür. Cəhalət var artıq. Cəhalətdir və bugünkü dövrdə biz dinimizi, ümumiyyətlə, bütün dəyərlərimizi, dini dəyərlərimizi də gənclərimizə elmi dildə, elmi şəkildə çatdırmalıyıq və ona görə də mən bildim siz nəyə nəzərdə tutursunuz. Həqiqətən də bu, tam cəsarətlə deyirəm, bu oyunbazlıqlara son qoyulmalıdır ki, bunlar dinə kölgə salır. Mən dərədazlıq adlandırıram. Bəli, bəli. Ona görə də bu, təbii ki, bu şəkildə ələm qaldırmaq, kimlərisə o vasitə ilə aldatmaq, hansısa bir kəramət edilmiş kimi bir görüntü yaradıb, dini gözdən salmaq İmam Hüseynin məramına, məqsədinə, ümumiyyətlə, xalqımıza, millətimizə qarşı hesab edirəm ki, bir xəyanətdir. Mükəmməl bir cavab. Xanım redaktor, buyurun. Çox sağ olun. Hal-hazırda tamaşaçı sualı olacaq. Eşidək tamaşaçımızı. Buyurun. Eşidirik. Axşamınız xeyir. Məni maraqlıdır. Məqsədə çatmaq üçün hilədən istifadə etmək nə dərəcədə düzgündür? Gənc və nurlu bazımıza təşəkkür edirəm. Buyurun. Çox yaxşı sual verir bizim tamaşaçımız. Məqsədə çatmaq üçün hilədən istifadə olunmamalıdır. İnsan bir mənalı olaraq məqsədə düz yolla getməlidir və batil, nahaq yollarla, səhv yollarla haqq məqsədə çatmaq mümkün deyil. İnsan məqsədə çatırsa da, ondan sonra ziyanını da görəcək mütləq. Bu mümkün deyil. Qarşıqlanı mütləq. Hiləgərlik, ümumiyyətlə, insana xas xüsusiyyət deyil. Hiləgərlik şeytanın xüsusiyyətidir və təəssüf ki, bəzi insanlar ağıl kimi bir sərmayədən öz inkişafları üçün deyil, hiləgərlik üçün istifadə edirlər. Ağıl nəfsin əlində alət olanda insan hiləgərliyə əl atır. Heç bir məqsədə hiləgərliklə çatmaq olmaz. Əgər insan hiləgərliklə məqsədə çatırsa, onun mütləq bədəlini ödəyəcək və mütləq cəzalanacaq dünyada və axirətdə. Allah razı olsun. Bunun üçün mən bilirəm, nəfsin tərbiyəsi vacibdir. Başlıca şərtdir. Bəzən insanlar, sizə də yəqin ki, belə çox suallar ünvanlayırlar ki, yəni din inanclara görə bu mütləq axirətdə bunun hesabı olacaq. Amma axirətdən öncə biriləri buna baxıb ibrət almırlar axı deyirlər. Amma mən praktik olaraq həyatım boyunca görmüşəm ki, kimsə haqqına girirsə və hər hansı bir hilə yolu ilə
kiminsə qul haqqına belə girirsə, o hesab əksər vaxtlarda axirətə qalmadığını görmüşəm. Bəli. Mütləq dünyada insanların haqqını tapdalayan insan mütləq dünyada onun cəzasını alır. Tam cəzası ola bilər axirətdə verilsin. Amma dünyada da belə deyək, müəyyən qədər o etdiyi əməllərin mütləq nəticəsini görür və sadəcə olaraq sizin də buyurduğunuz kimi diqqətlə baxmaq lazımdır. Diqqətlə baxmaq lazımdır və diqqətlə baxdığımız zaman mənim də həyat təcrübəmdən eyni şeyi deyə bilərəm ki, hilə işlədən insan mütləq rüsvay olur. Təşəkkür edirəm. Allah sizə bağışlasın. Buyurun. Hal-hazırda qısa reklam vasitəmiz var, az sonra davam edəcək. Buyurun xanım redaktor, buyurun. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Bəli, xanım redaktor. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizə sab, ət və süd məhsullarının baş sponsorluğu ilə baxırsınız. Yüksək keyfiyyətlə hazırlanan, ekoloji təmiz, yerli məhsulumuz olan sab halallıqla xidmətinizdədir. Beynəlxalq standartlara cavab verən sab məhsullarından istehlakçılar əminliklə istifadə edə bilərlər. İslamın bütün qaydalarına uyğun halallıq prinsipləri əsasında hazırlanan sab ticarət nişanına Qafqaz Müsəlmanlar İdarəsi təminat verir. Faydalı mineral və maddələrlə zəngin olan məhsullarımız sağlam qidalanma üçün ən düzgün seçimdir. Seçiminizdə yanılmayacaqsınız. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Sab ət və süd məhsullarına. Və keçid Buyurun. Alar tamaşaçı suallarına telefon xəttində olan tamaşaçımıza eşidək. Buyurun. Canınız xeyir olsun, qardaşlar. Sualım Hədiyədir. Hacıcanın müəllimi də salamlayıram verilişdə. Qardaş, bugünkü gündə İmam Dəli Nəsimi ilə mətbuat vermək istəyirəm. Onun məqsədi nə olub? Mən onu bugünkü gündə yəni müdafiə eləməyimi özümə də borc bilirəm. Bugünkü gündə çox adamlar ona küfür əhli deyərək İslamdan kənar adlandırılır. Bu barədə xahiş edəyərdim, mənim sualımı cavablandırasınız. Təşəkkür edirik. Allah razı olsun. Buyurun. Çox geniş sualdır. Qısa, qısa cavab vermək çox çətindir. İmam Hüseyni heç kəs, heç bir müsəlman dindən xaric olmuş adlandıra bilməz. Bu mümkün Əlbəttə. Deyil. Yəni, İmam Hüseyn əleyhissalamın davası hakimiyyət uğrunda olmayıb. İmam Hüseyn əleyhissalam özü bəyan edir ki, insanları xeyir işlərə dəvət və pis işlərdən çəkindirmək üçün bu işi başlayıram və özü də qeyd edir ki, fitnə fəsad törətmək, ixtilaf salmaq üçün bu işi görmürəm. Əslində, İmam Hüseyn əleyhissalam həqiqi dini göstərir, Peyğəmbər ümmətini islah edir. Bəzən cəmiyyət ölümcül bir vəziyyətə gəlir çatır və İmam Hüseyn öz qanından keçməklə sanki ölmüş cəmiyyətin damarlarına qan aşılayır və həqiqi İslamın saxta dillə maskalanmış insanlardan ayrılması istiqamətində bu addımlar atır. Maraqlıdır ki, Kərbəlada hər iki dəstə namaz qılırdı, ibadət edirdi. Yəni. Amma İmam Hüseyn həqiqi İslamı saxta dırnaqarası dindən ayırdı və insanın hansı kamillik zirvəsinə ucala biləcəyi, Quranda insan haqqında iki qrup ayələr var. Bəzi ayələr insanı Allahın xəlifəsi adlandırır. Digər ayələrdə insan hətta dörd ayaqlardan da aşağı kimi göstərilir. Yəni. Deməli, insan Bir yerdə ən əşrəflisi, bir yerdə ən nankörü. Bəli, deməli, insan ucaldıqca ucala bilər, endicəyini enə bilər. Bu yüksəlişin və emmənin yolunu Kərbəlada İmam Hüseyn göstərdi. Bəli, hər iki dəstə özünü dinə mənsub bilirdi. Hər iki dəstə öz insan idi bioloji baxımdan, amma bir qrup insan az sayda da olsa mənəvi zirvəyə ucalmış, mənəviyyat zirvəsini fəth etmiş insanlar, digərləri isə öz nəfsinə qul olmuş, dünya malına görə Peyğəmbər övladının qanına əlini bulaşdıran insanlardır ki, bunların heç bir məzhəbə aidiyyatı yoxdur. Dünyada bugün sorğu keçirsək, müsahibə alsaq, bütün müsəlman ölkələrində hamısı İmam Hüseyn əleyhissalamı özünə əziz bilir, çünki o Peyğəmbərimizin nəvəsidir, Peyğəmbərimizin qucağında böyümüş bir uşaqdır və o ən dəyərli şəxsiyyətlərdir. Allah razı olsun, təşəkkür edirəm. Çox gözəl və mükəmməl bir cavab oldu. Üzr istəyirəm, xanım redaktor, mən bunu deməsəm, bu Azərbaycanın birlik və bərabərliyinə də xoş görür kimi qəbul olunmaz. Bugün bizim məmləkətimizdə
biz dəfələrlə demişik ki, Azərbaycanda milli, mənəvi, dini dəyərlərimizin təsbikəşi Azərbaycan dövlətidir. Azərbaycan dövlət başçısı özüdür. Görün məmləkətimizdə nə qədər Hüseynlər var, amma neçə Yezid var? İsmi ilə çağırılan Yezid var. Mən tanımıram, siz tanıyırsınız. Mən də tanımıram. Bu Həzrəti Hüseynə və onun cəddi Rəsulallaha, Məhəmməd-i Mustafaya həm də Azərbaycan xalqının olan sevgisinin dəlilidir, əsirlərdir ki, biz bunu görməkdəyik və qiyamətə qədər də yəqin ki, görəcəyik. Buyurun, xanım. Çox sağ olun. Bizə yazan tamaşaçılardan birinin sualını səsləndirmək istəyirəm. Yazır ki, insanın məqsədi dünya yoxsa ahirətdir? Biz təkcə ahirəti fikirləşsək, gündəlik həyatımızı necə yaşaya bilərik? Qafar Ömərli soruşur. Allah razı olsun Qafar Ömərli qardaşımızdan. Buyurun. İnsanın gözəl bir sual. Məqsədi dünya deyil. Quranda da qeyd olunur ki, dünyaya mı razı oldunuz? Yəni, bu sizdən çox aşağı bir məqamdır. Amma ahirət niyyəti ilə yaşamaq dünyadan imtina etmək anlamında olmamalıdır. Biz ahirətdə Allaha qovuşmaq üçün dünyamızı da abad etməliyik. Həmin bu din ki, insanın əsas məqsədinin ahirət olduğunu bildirir, qeyd edir ki, ibadət 10-dursa 9-u halaldan ruzu qazanmalıdır. Bayaq mən ona işarə etmək istəyirdim ki, dünyanı məqsəd etməmək dünyadan imtina mənasında deyil. İslamda tərki dünyalıq yoxdur. Sadəcə olaraq dünyanı məqsədə çevirməyək, dünyadan istifadə edək, halal ruzu qazanaq, onu xeyrxəx işlərə sərf edək, ahirət qazanaq. Dünya bizim üçün bir vəsilə olsun, vasitə olsun, məqsəd olmasın. Əgər dünya bizim üçün məqsədə çatmaq üçün bir vasitə olarsa, o zaman nə qədər çox qazanırıqsa daha yaxşıdır, nə qədər çox çalışırıqsa daha yaxşıdır. Sadəcə dünyaya qərq olub, ahirəti, hədəfi, məqsədi yaddan çıxartmaq bu insanı uçuruma aparır. Təşəkkür edir. Allah razı olsun. Gözəl bir cavab. Buyurun, xanım. Telefon xəttində Sevinç xanım gözləyir. Buyurun, sualınızı eşidək. Eşidirik Sevinç xanımı. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Təşəkkür edirəm belə güzel söhbətlərə görə. Belə güzel vermişə görə. Bütün komandalı təşəkkür edirəm. Allah razı olsun. Çox sağ olun. Mənim də sualım var. Buyurun. Deməli, bir insana yaşlılıq əlimi istəyirsinizsə, ona balıq vermə, balıq tutmağı öyrət. Nədənsə, ya bu yaşlılıq əlimi istəyən azalıq, yoxsa nədir? Bu, mənim bir sualım var sizə. Bir yaxın adamlar iş qurub özünə və kifayət qədər uğur qazanıb o işdə. Yəni, eyni işə mən də başlamaq istəyirdim və məktəb almaq istəyirdim ki, necə oldu ki, hansı yolla, yəni, necə düzgün çatmaq olardı, bu növdəyə hansı ki, sən tutmasın. O, məsləhət vermədi, gəyəndə, bu günahdır mı, sabab, yəni, bu haqda istəyirəm, danışasın. Xanım redaktor, tam anlayıb. Təxminən belə bir sual verdi ki, elə insanlar var ki, məqsədə çatmaq üçün çalışırlar, amma o çatdıqları məqsəd haqqında heç kimə demək istəmirlər. Bu, İslama görə nə dərəcədə Anladım. Düzgündür? Anladım. Təşəkkür edirəm. Buyurun, aşağı. Tamaşaçımız bir sualında bir fikir də səsləndirdi. Mən eşitdim ki, balıq verməkdənsə balıq tutmağı öyrədir. Bu, tamamilə düz fikirdir və dinimiz də bunu deyir ki, İnsanlar maksimum, mümkün qədər çox sayda insanlara fayda verməli, onları işlə təmin olunmasına çalışmalı, xeyrxax insanlar və başqa insanlara ruzu qazanmaq yollarını öyrətmək, yəni təhsil vermək bu istiqamətdə. Bütün bunlar böyük bir ibadətdir və məqsəd insan qarşısına qoyubsa, o məqsədini başqalarına da deyə bilər, bölüşə bilər. Sadəcə olaraq burada özü düşünməlidir ki, elə insanlarla məqsədlərini bölüşsün ki, ona məqsədə çatmaqdan mani olmasınlar sonra. Əngəl olmasınlar. Əngəl olmasınlar, problem yaratmasınlar. Yoxsa insan məqsədlərini bölüşə bilər. Məqsədə çatmaq üçün biz ilk növbədə məqsədi müəyyən etməliyik ki, o məqsəd Allahın razı olduğu bir məqsəd olsun. Digər tərəfdən biz çalışmalıyıq ki, əgər istəyirsə məqsədə çataq, Allahla belə bir əhd də bağlaya bilərik ki, biz hansısa bir maddi göründür ki, maddi gəlirdən söhbət edir. Onu əldə etdiyimiz zaman başqa insanlara yardım edəcək. Bütün bunlar məqsədə çatmağı tezləşdirir. Təşəkkür edirəm. Ancaq bəzən haqlı məqsədin istismar olunması da baş verir. Tamam. Telefon xəttində yenə tamaşaçımız gözləyir. Eşidək sualını. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir. Mənim sualım Hacıyə belədir. Məqsəd vasitəyə bəraət qazandırırmı? Yəni, insan bir xoş niyyətli məqsədə çatmaqdan ötürü hansısa bir, necə deyim, əxlaqa zidmi deyim, qanuna zidmi deyim bir hərəkətə yol verə bilərmi? Ali məqsədə, xoş niyyətli məqsədə çatmaq yolunda. Təşəkkür edirik, təşəkkür edirik. Buyurun, Azşan. Haqq yolda olmağın çətinliyi bundan ibarətdir ki, insan haqq yolunda, haqq məqsədlərə doğru həqiqi vasitələrdən istifadə etməlidir.
və məqsəd vasitəyə bəraət qazandırır prinsipini din tamamilə kökündən inkar edir. Siz elə bu suala da cavab verir olaraq bir Kərbəladan bir nümunə təqdim etmək istəyirik. İmam Hüseyni mühasirəyə alanda düşmən gəlirlər və bir nəfər susuz olur. Siz təsəvvür edin, İmam Hüseyn Fəratın suyundan özü əlində su qabını tutur və öz düşməninə su verir. Onu su ilə doyurur və bir neçə gündən sonra həmin öz əli ilə su verdiyi insan onu şəhadətə çatdırır. Yəni görürük ki, İmam Hüseynin məqsədə ali olduğu kimi o məqsədə çatdıran vasitəsi də elə o məqsədinə uyğundur. Amma sonradan su həmin o düşmənin əlinə keçdiyi zaman suyun yolunu bağlayırlar. Yəni İmam Hüseyn məqsədə çatmaq üçün düşməni sudan məhrum etməklə məqsədinə çatmış. Təşəkkür edirəm. Allah razı olsun. Xanım redaktor, vaxtımız var mı? Artıq bizə ayrılan zaman bitdi. Sağlaşma vaxtı. Təşəkkür edirəm. Necə bitdi? Yenə bilmədik. Dəyərli Hacı Şahım, Allah razı olsun. Çox sağ olun. Rəbbim ailəniz sizi hər zaman sevsin, sevindirsin. Siz də məmləkətimizin, dövlətimizin, bayrağımızın, milli mənəviyyatımızın varlığı uğrunda mücadilədə öndə olanlardan olasınız. Amin. Allah kömək olsun. Təşəkkür edirəm. Əziz inam sevərlər, uca Allah hər birinizdən razı olsun. Uca Allah, canımız qüdrəti əlində olan Rəbbimiz, bütün xalqımızı, xalqımız üçün xeyirli olan məqsəd nədirsə, o ünvana çatdırsın. Amin. Aləmləri nizamla idarə edən, yoxdan var edən, bir nütvə sudan övlad verib, qəlbimizə fərəh verən Rəbbimiz, Azərbaycan xalqının və dövlətimizin düşmənlərinə bir an olsa belə fürsət verməsin. Uca Allah, barıt qoxuyan səngərlərimizdə, bizlərin namus və şərəfinin keşiyində duran qəhrəman milli ordumuzun qəhrəman zabit və əsgərlərini ani əcəldən, ani ölümdən, qəfil düşmən gülləsindən və hiləsindən mühafizə edərək öz əmanətində saxlasın. Əziz inam sevərlər, inşallah növbəti cümə eyni saatda, eyni vaxtda sizlərlə görüşmək dualarımla ayrılıram. Allaha əmanət olun. Uca Allah canımız, can Azərbaycanımızı qorusun. İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.